Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 90-cı illərin məşhur Təbriz Estrada qrupunun rəhbəri müğənni Vüqar Yusubov vəfat edib. Yeni gündəm AS Post Info'ya istinadən bildirir ki, bu barədə yazısı Şəhriyar Dilgirani məlumat verib. Vüqar Yusubov 80-ci illərin sonunda Azərbaycanlı milyoner Cənnət Əliyevin Rusiyada yaratdığı Təbriz qrupunun başçısı olub. Qrupun ifa etdiyi Təbriz mahnısı öz dövrünün hit mahnısı idi. Vüqar Yusubov daha sonra fəaliyyətini Azərbaycanda davam etdirib. Allah rəhmət eləsin.